اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر. ليلة القدر خير من ألف شهر. تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر. سلام هي حتى مطلع الفجر. صدق الله العلي العظيم. عزيز hürmetli محترم تماشاçılarımız, hoş gördük sizleri. İnşallah ki, bugünkü verilişimiz, bugünkü görüşümüz Ramazanın son gecəsinə təsadüf edir. Və Ramazanın son gecəsi, bayram gecəsi adlanır, Ramazan bayramının gecəsi adlanır, fitir bayramının gecəsi adlanır. Allah Teala bu bir ay ərzində tutduğunuz oruzları, namazları sizdən qəbul eləsin. Etdiyiniz duaları sizlərdən, bütün müsəlman ümmətindən qəbul eləsin. 11 ayın sultanı olan Ramazanla vidalaşmaq, əsr möminlər üçün, oruç tutanlar üçün əlbəttə ki, çox üzücü bir haldır, çətin bir haldır. İnsan sevdiyi bir əməldən, sevdiyi bir ibadətdən ayrılır. Çünki Ramazan daxil olanda biz dedik ki, Allahın rəhmət, məğfirət, bərəkət, cəhənnəm atəşindən qorunma bir aydır, şeytanın zincirləndiyi bir aydır. Artıq biz bu aydan vidalaşırıq. Hz. Rəsulullahın hədisini sizin nəzər diqqətinizə çatdırdıq ki, Hz. Rəsulullah buyurur ki, ümmətim Ramazanın nə olduğunu bilsəydi, bütün ilin günlərinin Ramazan olmağını arzu edərdi. Əyimmələr, məsumlarımız, Peyğəmbərimiz Ramazan ayı qurtardıqdan sonra çox narahat olardılar, qəmgin olardılar, kədərli olardılar. Həmin gecəni əhya saxlayardılar. Yəni, Ramazanın son gecəsi demək olar ki, sonuncu əhya gecəmizdir, sonuncu qədir gecəmizdir. Çünki biz söhbətlərimiz əsnasında sizə nəzər diqqətinizə çatdırmışdıq ki, Ramazanın içində elə günlər, elə saatlar var ki, elə gecələr var ki, həm Ramazan ayı əgər 11 ayın sultanıdırsa, bu ayın günləri də, saatları da, gecələri də digər ayın günlərindən, gecələrindən üstündür və bu gecələrdən biri də qədir gecəsidir ki, Allah Teala buyurur ki, Leylətul qədri xeyrun min əlfi şəhr. Və hədislərimizdə, din alimlərimizdən, din böyüklərimizdən, əyimmələrdən bizə gələn yazılarda, hədislərdə, rəvayətlərdə bundan ibarətdir ki, Ramazanın son 10 gecəsi əhya gecəsidir və son 10 gecəsinin tək gecələri əhya gecələridir. Yəni, hər kəs artıq bugünə kimi əhya gecəsinin əməllərini, ibadətlərini, itaatlərini edibsə, onun üçün son bir şans bayram gecəsidir ki, bayram gecəsi bacardığı qədər oyaq qalsın. Ümumiyyətlə, bayram gecəsinin əməllərindən biri bayram süfrəsinə əyləşməmişdən öncə, yəni günəş qurub etməmişdən öncə, şam azanından öncə insanın fitrə zəkatı çıxartması tövsiyə olunubdur. Fitrə zəkatı bayram axşamı çıxarılır. O müstəhəqqə verilməlidir, ya bayram axşamı gecəsi ünvana çatdırılmalıdır. Əgər bayram axşamı, bayram gecəsi çatdıra bilmirsə, sabahsı, yəni səhərsi gün çıxandan bayram namazını qılana kimi müstəhəqqə verməlidir. Əgər bayram namazına kimi verə bilməsə, yaxşı olar ki, zöhr azanına kimi versin. Əgər zöhr azanına kimi verə bilməsə, o insanın boynunda fitrə zəkatı onun boynundadır. Gərək hökmən, hətmən oruçdan adam öz fitrə zəkatını müstəhəqqə, yəni müstəhəq o şəxsə deyirlər ki, kimə fitrə zəkatı verilməlidir. Fitrə zəkatı kim verməlidir və fitrə zəkatı haçan verilməlidir? Ən çox verilən suallar budur və suallardan biri də fitrə zəkatını biz nədən verməliyik? Ümumiyyətlə, fitrə sözü, fitir sözü insanın həm fitrətinə qayıdışıdır, özünə qayıdışdır. Ramazan ayında oruç tutmaq ondan ötürüdür ki, insanın sanki özünə qayıdışıdır, özünü dərk eləməsidir, özünü tərbiyə eləməsidir. Və insan Ramazan bayramını qeyd etməklə bayram insan üçün haçandır? Bizim əyimmələrimiz, məsumlarımız vurur ki, o gün ki, insan günah eləmir, həmin gün insan üçün bayram sayılır. Və insanlar ki, Ramazan bayramını qeyd eləmək istəyir, daha çox fitr bayramını. Və fitr bayramında bir məna budur ki, insanın fitrətinə qayıdışdır. Fitri əvvəlinə, özünə qayıdış, kimliyinə qayıdışdır, mənəviyyatına qayıdışdır. İkinci məna budur ki, açılışdır. Yəni artıq əgər gündüzlər biz oruç tuturduqsa, Ramazan bayramı daxil olandan sonra daha gündüz biz oruç tutmayacaq. Artıq süfrələr, o nemətlər ki, bizə bir ay ərzində yasaq idi, qadağan idi, haram idi, sübh azandan, şam azandan kimi onlardan istifadə eləmək. Ramazan bayramı artıq daxil olduqdan sonra biz artıq bayram süfrələrimizi aça bilərik. Ondan sonra insanın
oruç tutmasına ehtiyac yoxdur. Ümumiyyətlə, haram olan oruclardan biri də insanın bayram günü oruç tutmasıdır. Və zəkat sözü də insanın özünü təzkiyə etməsi, özünü təmizləməsi, özünü paçlamasıdır və həm də malından zəkatın verilməsi bizim həm Qur'an-ı Kerimdə ayəmiz var, həm də ki, fiqi kitablarda, şəri kitablarda insan öz zəkatını verməlidir, malının zəkatını verməlidir. Hər bir şeyin zəkatı olduğu kimi, yəni malın zəkatı var, bədənin zəkatı var, elmin zəkatı var. Ramazan ayının orucunun da zəkatı insanın bayramı fitrə zəkatı ilə tamamlamasıdır. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, hər kəs Ramazan ayının orucunu tutarsa, bir ay oruç tutarsa və ayın sonunda fitrə zəkatı verə biləcəyi halda fitrə zəkatı verməsə, onun orucu qəbul deyil, onun orucu batil olar. O nöqtəyə nəzərdən oruç tutanlar məxsusən, ümumiyyətlə fitrə zəkatı tək oruç tutanlara deyil, bütün insana aiddir. Hər bir şəxs Ramazan ayında istər oruç tutsun, istər oruç tutmasın, Ramazan ayının bayramında, yəni ki, bayram axşamı və bayram namazına kimi öz fitrə zəkatını çıxartmalıdır. Yəni, insan həddi buluq yaşına ağıllıdırsa, buna imkanı varsa, maddi imkanı varsa, mütləqdir ki, o insan fitrə zəkatını çıxartsın. Fitrə zəkatı evdə olan insanların və onun çörəyini yiyən, onun tabirində, onun himayəsində olan insanların hər birinin sayı qədər fitrə zəkatı çıxartmalıdırlar. Bu iki fitrə zəkatımız, yəni şəri kitablarda bizdə qeyd olunubdur, buğdadır, arpadır, düyüdür, kişmişdir, xurmadır. Yəni bu kimi şeylərdən şəri kitablarında tövsiyə olunub ki, yəni insanın istifadə elədiyi ərzaqlardan. Əlbəttə ki, şəri kitablarında buğda, arpa, bunlar yazılıb. Bunlar ən minimum həddir. Yəni o şəxslərin ki, imkanı çox zəifdir, onlar ən azından əgər buğda, arpa qədər, yəni onun miqdarın qədər, yəni 3 kilo civarında çıxarda bilirlərsə, ən azından onu çıxartmalıdırlar. Ümumiyyətlə, şəriətdə belə bir məsələ var ki, sadə bir yoldur. Ya insan fitrə zəkatını çıxartmalıdır, ya da fitrə zəkatını almalıdır. Odur şəriətdə ən az, ən minimum buğda, arpa götürülüb, sonra düyü, kişmiş, xurma. Yaxşı olar ki, insan öz yaşadığı məntəqəsində, məmləkətində, ərazidə, o yerdə ki, yaşır, o yerin insanların daha çox istifadə edəyi ərzaqlardan və yaxud insanın fitrə zəkatı çıxardan insan öz evində istifadə edəyi, ən çox istifadə edəyi ərzaqlardan fitrə zəkatı çıxarsa, daha məqsəd yönü olar, daha Allah'a xoş gedər. Əlbəttə ki, imkanı olmayan insanlar ən son hədd onlar üçün nədir? Buğda, arpadır. Alimlərimiz tərəfindən də belə bir fikir qəbul olunur ki, əgər bir şəxs yəni onu ərzaq kimi yox, pul kimi istəsə verə bilər, yoxsa yox? Əlbəttə ki, verə bilər. Hətta bugünkü günün tələblərinə uyğun olaraq bəzən fitrə zəkatını pul şəklində vermək istəyən kartlar vasitəsilə, yəni o pulları ödəyə bilərlər o müstəhəqqə, o şəxslər ki, onlara fitrə zəkatı düşür əlbəttə ki. Fitrə zəkatını biz dedik ki, miqdarı bir say, yəni 3 kiloqram civarında və yaxud o 3 kiloqram civarında olan ərzağın pulu müstəhəqqə, yəni fitrə alan şəxsa verilməlidir. Yaxşı olar ki, insan bayram axşamı bunu versin. Çünki insan öz bayram süfrəsini açır, özü üçün ərzaqlar alır, uşaqları yığır bir baş ətrafına. Ramazanın sonuncu gecəsini xüsusi bir təmtaraqlıqla, bayram əhval rüyəsində süfrə açmaqla, bir-birlərini təbrik eləməklə qeyd edirlər. İnsanlar çalışırlar ki, öz fitrə zəkatlarını da zamanında, vaxtında müstəhəqqə versinlər ki, onlar da öz bayramlarını qeyd eləsinlər. Fitrə zəkatı ilk olaraq insanın öz yaxın ətrafında, qohum əqrabasında, qonşusunda, kəndində, yaşadığı kətdə, rayonda, yəni bu şəkildə arta-arta, ərazi arta-arta fitrə zəkatını o insanlar verməlidir. İlk növbədə insanın öz yaxınları, əzizləri içərisində əgər ehtiyaclı insan varsa, onların ehtiyacını ödəməlidir, onları sevindirməlidir, o fitrə zəkatı vaxtında onlara çatdırmalıdır. Əgər öz ailəsində, qohumunda, əqrabasında belə bir insanlar yoxdursa, bir qədər qonşulara, qonşular olmazsa kəndin içində, rayonun içində ehtiyaclı olan insanlar ki var, onlara verməsi tövsiyə olunubdur. Və bir də ki, fitrə zəkatı fəqirdir, miskindir, əsirdir, yolda qalandır, kölədir, ehtiyacı olan insanlardır, saildir, dilənçidir. Tələbələr var bugün, ehtiyac elm darıca gedən tələbələr var ki, onların ehtiyacları var. Onlara verilməsi ən məqsəd yönlü demək olar ki, əməldir. Allahı sevindirə biləcək bir əməldir ki, insan bir ehtiyaclı insanı sevindirərsə, Allahı sevindirmiş olur.
Bir məsələnin də nəzər diqqətinizə çatdıraq ki, ola bilər ki, bəzi insanlar o ehtiyacı insanları tapa bilmirlərsə və yaxud onların təyin edə bilmirlərsə, çətinlik çəkirlərsə, yaxşı olar ki, öz yaşadıkları ərazidə olan məscidlərdə bugün insanların ehtiyacı insanlardan çoxları görsə məscidlərə ehtiyaclarına bağlı üz tuturlar. Oradakı xidmətçilərə etibar edib öz fitrə zəkatlarını onlara verə bilərlər. Onlar da müstəhəq insanlara o fitrə zəkatını verə bilərlər. O nöqtəyə nəzərdən bir daha dəyərli tamaşaçılarımıza təşəkkür edirik ki, bu 30 gün ərzində bizlə olduğunuz, bizim verilişləri dinlədiniz. İnşallah biz bundan sonra da tez-tez sizinlə görüşlər keçirəcəyik, dini bilgilərlə bağlı, dini məlumatlarla bağlı sizi məlumatlandıracaq, maarifləndirəcəyik. Bu işdə əziyyəti, zəhməti olan hər bir insana təşəkkür edirəm, minnətdarlığımızı bildiririk. Və əlbəttə ki, Ramazan ayı o aydır ki, sözümün əvvəlində qeyd elədim ki, bizim məsumlarımız bu aydan ayrılanda çox narahat olublar, çox qəmgin olublar, ağlayıblar, kədərləniblər, səcdəyə gediblər. Uzun müddət səcdədə olublar, ibadət, itaat, Allaha şükürlər ediblər, sənalar ediblər ki, ilahi pərvərdigərə, sən bu ayı bizə nəsib elədin, bu ayda bizə oruçmağı bizə nəsib elədin, namaz qılmağı bizə nəsib elədin. Çünki bu ziyafət, bu qonaqlıq Allahın qonaqlığıdır. Allah bizi öz qonaqlığına çağırıb, öz ziyafətinə çağırıb, Allahın ziyafət süfrəsindən biz ayrılırıq, Allahın qonaq olmağından biz ayrılırıq ki, biz Allahınki qonağı sayılırıq. Və Həzrəti İmam Zeynəl Abidin Əleyhissalamın Ramazan ayına vidalaşması barəsində bir duası ki var, ondan bir neçə cümləni sizin nəzər diqqətinizə çatdırıb, inşallah fikrimi tamamlayıram. İmam Zeynəl Abidin Əleyhissalam, 4-cü imamımız İmam Səccad Əleyhissalam buyurur ki, Əlvida ey ən əziz anlar, Əlvida ey bizim dostlarımız, yəni Ramazan ayının hər gününü, hər saatini öz üçün dost bilib, Əlvida ey bizim sirdaşımız, Əlvida ey bütün aylardan üstün olan ay, Əlvida ey bütün günlərdən üstün olan günlər, Əlvida ey bütün gecələrdən üstün xeyirli olan gecələr, Əlvida ey bütün saatlardan üstün olan saatları olan ay, Əlvida ey arzuları müstəcəb edən ay. Çünki insan Ramazanda nə arzu dilərsə, nə hacət dilərsə Allah Taala onun hacətini, duasını qəbul edər. Əlvida ey gözəl əməllərlə dolu olan ay. Siz bilirsiniz ki, Ramazan ayında insanın əldə edə biləcək məqamlardan biri insanın təqvalı olmasıdır. Təqvalı olmaq üçün də insan etdiyi günahlardan, etdiyi xətalardan, səhvlərdən tövbə eləməlidir. Çünki bu ay həm də istiğfar ayıdır. Allahın məğfirəti o qədər genişdir ki, Allah Taala buyurur ki, yetər ki, bəndə tövbə eləsin, bağışlanmaq istəsin, Allahdan əff eləsin, çünki Allah bağışlayandır, Allah əff edəndir, Allah güzəşt edəndir və Allah Taala bizə də buyurur ki, bəndələr, sizlər də bağışlamağı bacarın, əff etməyi bacarın, güzəşt etməyi bacarın. Allahdan istəyimiz, arzımız bu olsun ki, Allah Taala bu ayın hörməti xatirinə, Quran nazil olan bu ayın hörməti xatirinə, Həzrəti Əli əleyhissalamın 14 məsumun haqqına, Peyğəmbər Əhl-i Beyt hörməti xatirinə Allah Taala bu ayda etdiyimiz ibadət, itaat duaları bizdən qəbul eləsin. Allah Taala Quran, Peyğəmbər Əhl-i Beyt hörməti xatirinə günahlarımızın üstündən qələmi əfv çəksin, tövbələrimizi qəbul eləsin, şəhidlərimizin məqamını uca eləsin, onları Peyğəmbər Əhl-i Beyt ilə məşhur eləsin, şəhid yaxınlarına, doğmalarına, əzizlərinə səbr-i cəmil nəsib eləsin, yaralı əsgərlərimizə, qazilərimizə şifa versin, əsgəri xidmətdə olan əsgərlərimizi, zabitlərimizi qorusun, onları səhi salamat evlərinə qaytarsın, düşmənlərimizi zəlil eləsin, qəriblikdə olanları səhi salamat evlərinə qaytarsın, övlad həsrətində olanlara bu ay hörməti xatirinə ilahi pərvərdigərə övlad bəxş eləginən, ilahi pərvərdigərə evlənmək imkanı olmayana imkan nəsib elə, ev eşiyi olmayana ev eşiyi sahib elə, Allahım Quran, Peyğəmbər, Əhl-i Beyt hörmətinə ruzusu olmayana ruzi nəsib elə, ilahi pərvərdigərə borc sıxıntısından olanları borc sıxıntısından nizat verginən, çətinliyi, sıxıntısı, müşkülü olanların çətinliyini, sıxıntısını, müşkülünü asan elə, darda, çətinlikdə, əsirlikdə olanlarımıza nizat ver, haqqı, ədaləti, nuru yer üzərində bərqərar elə, Quran-ı Kərimdə ki buyurur, Rəbbənə ətinə fil dünya həsənətən və fil ahirəti həsənə. İlahi pərvərdigərə dünya və ahirət gözəlliklərini, yaxşılıqlarını bizə nəsib eylə. Bu Ramazanımızı son Ramazan qərar vermə. Üzümüzə gələn bayramı bütün millətimiz üçün, xalqımız üçün, bəşəriyyət üçün mübarək eylə, müsəlmanlar üçün mübarək eylə. Biz Azərbaycan xalqı olaraq bugün bizim üç rəngli bayraqlarımız artıq
Şuşada, Xankəndində, Qarabağda ucalıb. Bu il biz ilk dəfə olaraq Ramazan ayımızı, Ramazan bayramımızı bütün Azərbaycanımızda qeyd edirik. İnşallah Allah Taala bu neməti əlimizdən almasın və bu neməti bizə bəxş edən hər bir şəxsdən Allah Taala razı olsun inşallah. Allah dünyada 14 məsumun ziyarətin, qiyamətin günündə şəfaatin bizə nəsib eləsin. Allah Taala bizlərə Məşhəd, Kərbəla, Həcc ziyarətini nəsib eləsin. Allah Taala evlərimizə, ailələrimizə, məmləkətimizə, dünyamıza, bəşəriyyətə sülh, əminəmanlıq, mehribanlıq, bol-bol həlal ruzi nəsib eləsin. Allah Taala ölkəmizi, xalqımızı, millətimizi, vətənimizi, dövlətimizi qorusun. Üç rəngli bayrağımızı bayraqlar içərisində uca eləsin. Allah cəmən dua edənlərin, bizdə dua istəyənlərin dualarını qəbul eləsin. Xəstələrimizə, məxsusən nəzərdə olan xəstələrimizə şifayı təcil inayət eləsin. Assalamu alaykum və rahmatullahi və barakatuh. 30-cu günün duası. İlahi Məhəmməd sallallahu aleyhi və səlləm və onun pak aləsi xatirinə bu aydakı orucumuzu sənin və peyğəmbərlərinin razı qaldığı şəkildə qəbul et. Dinimizin etiqad təməllərini möhkəm qərar ver. Həmd aləmlərin Rəbbi olan Allaha məxsusdur.